Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 128 gün komada qalan 24 yaşlı vətən müharibəsi qazisi İsmailzadə Tacəddin Vüqaroğlu bugün torpağa tapşırılıb. Tacəddin İsmailzadə yaşadığı Sumqayıt şəhərində Şəhidlər Xiyabanında dəfn olub. Dəfn mərasimində Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri Emin Hacıyev, Müşfiq Məmmədli, Tahir Mirkişili, şəhidin yaxınları və bir sıra ictimaiyyət nümayəndələri iştirak ediblər. Xatırladaq ki, 24 yaşlı Tacəddin İsmailzadə həm aprel döyüşlərinin iştirakçısı, həm də 2-ci Qarabağ müharibəsinin iştirakçısı olub. 2-ci Qarabağ müharibəsinə könüllü gedən şəhidimiz kəşfiyyat bölüyündə xidmət edib. O, Ağdam, Xocavənd və Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edib. Oktyabrın 9-da Füzulidə başından ağır yaralanıb və komaya düşüb. Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən İsmailzadə Tacəddin Vüqaroğlu cəsur döyüşçü medalı ilə təltif edilib. Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Başnazirinin 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatına uyğun olaraq Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi nəticəsində itkin düşmüş hesab olunan şəxslərin axtarılması, onların talelərinə aydınlıq gətirilməsi, hərbi əməliyyatların aparıldığı bölgələrdə meyitlərin basdırıldığı ehtimal edilən ərazilərdə müvafiq ekskumasiya tədbirləri davam etdirilir. Belə ki, cari ilin fevralın 12-sində Azərbaycan Respublikasının Hərbi Prokurorluğunun Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin nümayəndələrinin iştirakı və Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş Azərbaycan Respublikasının vətəndaşlarına aid olduğu güman edilən 7 meydin qalıqlarını erməni tərəfi Şuşa şəhərinin yaxınlığında təhvil verib. Hazırda həmin meyidlərin qalıqlarının eyniləşdirilməsi məqsədi ilə aparılan təxirə salınma zəruri prosedurlar bitdikdən sonra meyidlər ailə üzvlərinə veriləcək. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycan Respublikasının itkin düşmüş digər vətəndaşlarının sonrakı talelərinə aydınlıq gətirilməsi istiqamətində aidiyyəti dövlət qurumları və beynəlxalq təşkilatlarla birgə müvafiq tədbirlər görülür. Florida ştatının Aventura şəhər meri Enid Weisman öz adından və Aventura şəhər komissiyası adından 26 fevral 2021-ci il tarixinin Xocalı faciəsinin anım günü kimi qeyd edilməsinə dair bəyanat yayıb. Bu barədə Diasporlu İş üzrə Dövlət Komitəsi məlumat yayıb. Bəyanatda qeyd edilir ki, 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Azərbaycanın Xocalı şəhərinin sakinləri, qadınlar, uşaqlar və yaşlılar daxil olmaqla 600-dən artıq günahsız dinç əhali qətliyama məruz qalıb. Beynəlxalq İnsan Hüquqları Təşkilatları, İnsan Hüquqlarına Nəzarət Təşkilatı bu faciəni regionun ən böyük qətliyamı adlandırıb. Xocalda baş vermiş hadisə yad edilərək müharibə dövründə yarana biləcək dəhşətli zərərlər xatırladılar. Bütün dünya insanları arasında daha çox anlaşma, ünsiyyət və tolerantlığa ehtiyac duyulduğu diqqətə çatdırılır. Florida ştatında, Aventurada və bütün dünyada yaşayan azərbaycanlıların 26 fevral tarixini Xocalı faciəsi qurbanlarının xatirəsinin anım günü kimi qeyd edildiyi bildirilir. Bəyanat Florida Azərbaycan Amerika Mədəniyyət Assosiasiyasının adından təşkilatın prezidenti Töfə Eminova tərəfindən edilən müraciət əsasında qəbul olunub. Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Azərbaycanın xalq şairi Bəxtiyar Vahabzadənin vəfatının il dönümü ilə əlaqədar paylaşım edib. Xarici İşlər Nazirliyinin rəhbəri sosial şəbəkədə bu sözləri yazıb. Can Azərbaycanın istiqlal şairi Bəxtiyar Vahabzadənin vəfatının 12-ci il dönümünü hörmət və rəhmətlə anıram. Şeirləri bütün könül coğrafiyamızda əks-səda verməyə davam edəcək.
Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Nigeriyalı dəniz quldurlarının girov götürdüyü Türkiyə dənizçilərinin azad edilməsi münasibəti ilə Türkiyəli həmkarı Mövlud Çavuşoğlunu təbrik edib. Ceyhun Bayramov təbrikini öz Twitter hesabında yazıb. Nazir öz statusunda bunları qeyd edib. Dəniz quldurlarının hücumuna məruz qalan və əsir götürülən 15 Türkiyə vətəndaşının azad olunması xəbəri bizi çox sevindirdi. Türkiyəli qardaşlarımızı və onların ailələrini Ha belə dənizçilərin azad olunmasında xüsusi əməyi olan qardaşım Mövlud Çavuşoğlunu ürəkdən təbrik edirəm. Xatırladaq ki, yanvarın 23-də dəniz quldurları Nigeriya sahillərində Mozart adlı Türkiyə şirkətinə məxsus Liberia bayrağı altında üzən gəmiyə hücum etmişdi. Hücum zamanı gəminin 19 heyət üzvündən 15-i qaçırılıb. Azərbaycanlı mühəndis Fərman İsmayılov isə öldürülüb. Gəmi 3 heyət üzvü ilə Gabonun Port Gentil limanına gətirilib. Fərman İsmayılovun cənazəsi əvvəlcə Gabondan Türkiyəyə, yanvarın 27-sində isə Azərbaycana gətirilərək torpağa tapşırılıb. Nigeriya sahillərində dəniz quldurları tərəfindən qaçırılan Mozart gəmisinin heyət üzvləri yanvarın 30-unda Türkiyəyə gətirilib. Təbii Resursların İdarə Etməsi İnstitutu Riskli Mərc Dövlət Neft Şirkətləri Enerji Keçidində adlı hesabat dərc edib. Hesabatda qeyd olunur ki, borçları dövlət gəlirlərinin 20%-dən az olmayan dövlət neft şirkətləri ölkələri üçün əhəmiyyətli risklər yaradır. Bu kateqoriyada 49 şirkət arasında Angolanın Sanagol, Surinamın Statsolia, Azərbaycanın Sokar və Meksikanın Pemex şirkətləri öndə yer alıb. Təbii Resursların İdarə Etmə İnstitutunun analitiklərinin proqnozlarına görə yaxın 10 ildə özünü doğrultmayan kapital xərclərinə görə dünyada ən pis vəziyyət Mozambikin INH və Azərbaycanın Sokar şirkətləri olacaq. Yerli vaxtla saat 15:29-da Heydarabad stansiyasından 44 km şimalda Ermənistan ərazisində zəlzələ qeydə alınıb. Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələ Naxçıvan Muxtar Respublikasında 3-4 bal magnitudasında hiss olunub. Yeraltı təkanların magnitudası 5.2, dərinliyi isə 2 km olub. Yaxın zamanda Guantanamo həbsxanasının bağlanacağı gözlənilir. Belə ki, Milli Təhlükəsizlik Şurasının rəsmi nümayəndəsi Emili Horun Guantanamo körfəzindəki həbsxananın bağlanması məsələsinə baxılmasına başlanıldığını Joe Biden administrasiyasının məsələ ilə yaxında maraqlandığını bildirib. Emilinin sözlərinə görə əvvəlcə Müdafiə Nazirliyi, Dövlət Departamenti və Ədliyyə Nazirliyi də daxil olmaqla Milli Təhlükəsizliyə cavabdeh olan qurumlarda əsas siyasi mövqeyləri möhkəmləndirilir. Hərçənd bunlar terrorçuluqda ittiham olunan şəxslərin saxlandığı müəssisənin dərhal bağlanacağı anlamına gəlmir. Yeri gəlmişkən, müvafiq göstəriş hələ Barack Obama dövründə imzalansa da 2017-ci ildə prezident Donald Trump tərəfindən ləğv edilmişdi. Amerikalı lider o vaxt qərarını bununla əsaslandırmışdı ki, terrorçuların cinayətkarların xüsusi kateqoriyası kimi saxlanılmalı və dindirilməli olduğu xüsusi müəssisəyə ehtiyac var. Xatırladaq ki, Guantanamo həbsxanası eyni adlı körfəzdə 1903-cü ildən bəri Kubadan icarəyə alınan hərbi dəniz bazasında yerləşir. Ötən əsrin 90-cı illərində ərazi qaçqınlar düşərgəsi kimi istifadə olunub. 2002-ci ildə prezident Bush bazanın həbsxanaya çevrilməsi barəsində göstəriş verib. Rusiyanın paytaxtına rekord həcmdə qar yağıb. Fasiləsiz 36 saat davam edən qar Rusiya paytaxtında həyatı iflic edib. Moskvada qarın hündürlüyü 56 sm olub, qarın 60 sm-ə çatdığı deyilir. Bu göstərici isə sonuncu dəfə 65 il bundan öncə qeydə alınıb. Moskva vilayətində isə qarın hündürlüyü 71 sm olub. Bugün istirahət günü olmasına baxmayaraq səhər saatlarında Moskvada 9 bal tıxac müşahidə olunub. Şəhərin ancaq mərkəzi küçələrini qardan təmizləmək mümkün olub. Qarın yaratdığı fəsadların aradan qaldırılması üçün minlərlə texnika və işçi qüvvə cəlb edilib. Bu arada hava şəraiti ilə əlaqədar avia reyslər də təxirə salınıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.